Heydər Əliyevin 100 illiyinə həsr olunmuş flash mob keçirilib. Flash mobun təşkil olunmasında turizm könüllüləri, təşkilatın üzvləri və tələbələr iştirak ediblər. Təşkilatın üzvləri və tələbələr iştirak ediblər. İştirakçılar plankartlarla ümummilli lider Heydər Əliyevin şəkli əks olunan görüntünü və 100 il yazısını nümayiş etdiriblər. Qeyd edək ki, flash mob Şahdağ Turizm Mərkəzində ümummilli lider Şahdağ Turizm Mərkəzində ümummilli lider Heydər Əliyevin 100 illik yubileyi münasibətində təşkil olunmuş həvəskar dağ xizəyi yarışı çərçivəsində keçirilib.